kimi. Kumlanın 26 fevral 1992. yıl Azerbaycan halkı ağır sarsıcı bir haber aldı. Ermeni paşizleri Xocalı'da ağlasılmaz dehşetli soyqırım törətmişdilər. Fəcər üçün insan qan donurdu. Ermeni Xocalı şəhərini yandırmışdı. Ahasını amansız qatayı da öldürmüşdülər. Qocalı soyqırımında 63 uşaq, 106 qadın, 70 qoca olmaqla 613 Xocalı səkin qəflə yetirmişdi. 8 ayı tamamilə məhv edilmişdi. Əmələr kimi əmələ vermirdi. Qoca qadın uşaqını demədən hamısını qəflən yetirdi. 25 aşağı hər iki vadəni, 160 aşağı bir vadəni itirdi. 487 nəfər yarandı. 1375 nəfər əsr oldu. Soyuz canlı şaftalı gecədə Xocalı əhalisi məsələdə gizlənirdi. Güllərlə insan şaftadan donaraq öldü. Düz basdı ayağına, yara Xocam yara. Düşdün güyə barana, yara Xocam yara. Baş üstə daş mı qaldı, salamat baş mı qaldı, gözümdə yaş mı qaldı, laylay Xocalım laylay. Nişanma qıymana, cüvva ateşinə tutdular, yaşıl uşaq baxmadan yanağıda attılar. Məhəmmədi kim çağırdı? Gördən ölüm yağırdı. Cinlə demək ağırdı, lalay Xocalım lalay. Artıq Xocalda gətirən 2500 insanların ruhu şaddı. Çünki Xocalı şəhərində 10 Noyabr 2020-ci il erməni işğalından azad edib. Artıq 3-cü boyamız Xocalda dalğalanır. Şəhidlərimizin ruhu qarşısında baş əyirik.